Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mədəniyyət Nazirliyi xalq artisti Ramiz Novruzun dəfn olunacağı məkanı açıqlayıb. Olay yazır ki, Nazirlik mərhum aktyorun Qurd Qapısı qəbristanlığında torpağa tapşırılacağını bildirib. Xalq artisti Ramiz Novruz bugün saat 15:00-da Qurd Qapısı qəbristanlığında dəfn olunacaq. Allah rəhmət etsin. Qeyd edək ki, xalq artistinin oğlu Cavidan Novruz olayı açıqlamasında atasının 2. Fəxri Xiyabanda dəfn ediləcəyini demişdi.